Səndə nə cür qüvvə var anlamıram. Nə sirsən, tilsimsən, sehirsən, ay pul. Kağız parçasısan min milyon kərə o yana, bu yana çevirsəm, ay pul. Bəs hardandı səndə bu güc, bu qüdrət? Hardandı sənə bəs bu diqqət, rəğbət? Sənədir etiqad, sənədir hörmət, odur əldən ələ gəzirsən, ay pul. Sən can da verirsən, can da alırsan. Hər işdə qələbə, zəfər çalırsan. Bütün qayğılara çarə qılırsan. Bütün müşkülləri çözürsən. Ay pul. Varlığın şah edər zəifləri də. Yoxluğun təpərdən salar. Əri də, ən kifir adamı, eybəcəri də adama sevdirən mehirsən, ay pul. Minmisən fələyin qara atına, min min lənət olsun sənin zatına, çox mərdi salaraq ayaq altına, namərd tapdağında əzirsən. Ay pul. Axı, kim istəməz baxtında səni? Görüm qalmayasan taxtında səni. Nədən buraxdılar vaxtında səni? Bəlasan, qovğasan, qəhirsən. Ay pul.